yoxdur bizdə show business kanalları. Biləndə yoxdur ki nədir amalları. Xırdalasan başdan əyəğə dəlxanadır. Bu da məndən sizə aid meyxanadır. Bu da məndən sizə aid meyxanadır. Ara qarışıb məhsə bitirdir deyəsən. Konuşu kızı Zeynəb bitirdir deyəsən. Xoş qədəmin verilişində axtaracam. Dön geri gəl qonşu qızı yalvaracam. Xoş qədəmdə zəng edəcək qürbət elə. Qız Dubaydadır vətənə dəvət elə. Qız da deyir ki vətənə gəlməyəcəm. Facebookda video qoyub verməyəcəm. Qız deyir ki nə düşmüsən izimləsən. Razılaşan deyilsən ki sözümləsən. Problemin olsa qızım zəng elə tez. Zaur Baxşəliyev deyib bizimləsən. Zaur Baxşəliyev deyib bizimləsən. Bilirsənmi mənə maraqlı olan nədir? Deyirlər ki günahkar bu zəmanədir. İnsan ol insanlara insanlıq elə. Özünə fikir ver zəmanə bəhanədir. Bilirsənmi mənə maraqlı olan nədir? Deyirlər ki günahkar bu zəmanədir. İnsan ol insanlara insanlıq elə. Özünə fikir ver zəmanə bəhanədir. Özünə fikir ver zəmanə bəhanədir. Gün şeir yazıb Elza Seyidcahan. Qukkili qu, mukkili qu, qönçə dəhan. Qaz pazı pazla qazı paz qazdıracaq. Elza Seyidcahana şeir yazdıracaq. Nə badə bu temaları bildi Tolik. Yazdı Tolik, pozdu Tolik, sildi Tolik. Onun adı tarixdir, o tarix yazacaq. Ona görə də hər şeyə daxildir Tolik. Beşi beşə vursan dönəcək 25-ə. Krasni Mostan o yana dağ və meşə. Nə badə Zaur Kemala ilişərsən. Bəlkə yuxunda çıxarsan 5-5-ə. Mən İlkizin verilişinə təhk edəcəm. Əlim İrəliyev loturub mırt edəcəm. Kim gələcək, kim gedəcək, nəyimə gərək. Ağzıma hər nə gəldisə söyləyəcəm. Bu kimdir? Afət xanımdır, özəl oxuyub. Nə bilim ala Nəsimidən qəzəl oxuyub. Yazıqsan Nəsimi görün çatdamasın. Çoxsu deyir əcəb eləyib gözəl oxuyub. Mən nə sığar ikən cahan, mən bu cahana sığmazam mən. Məndə sığar iki cahan, mən bu cahana sığmazam mən. Mən Afəti Fərman qızıyam, qalim vaginə sığmazam mən. Bilirsənmi mənə maraqlı olan nədir? Deyirlər ki günahkar bu zəmanədir. İnsan ol insanlara insanlıq elə. Özünə fikir ver zəmanə bəhanədir. Bilirsənmi mənə maraqlı olan nədir? Deyirlər ki günahkar bu zəmanədir. İnsan ol insanlara insanlıq elə. Özünə fikir ver zəmanə bəhanədir. Özünə fikir ver zəmanə bəhanədir.